Tofiq mənim maraqlıdır. Bax, lakin, ümumiyyətlə tısbağalar neçə il yaşayırlar? Yox, tısbağalar növlərindən asılı deyil. Tısbağalar var ki, 300 ildə yaşayır. Doğrudan. Zarafat edəmirəm, 200 il, 300 il. İndi əlbəttə ki, ona necə qulluq edirsən, ona necə baxırsan, əhval ruhiyyəsi ilə, nazı ilə oynayırsan, oynamırsan, baba. Geçen nazıyla oynayanda yəqin ki, onlar daha çox vegetarianlardır mən bildiyimə görə. Bu əsasən bitkilərlə qidalanır. Mən buna tez-tez kələm verirəm, kahı verirəm. Çox xoşlayır kahını. Arada bir biber də istəyir. Ətdən hələ ki uzaqdır. Amma bilmirəm, indi biraz böyüdükcə bəlkə deyəcək mənə ət də verin. Amma indi biz bunu gözləyirik. Tofiq, arzu eləyirəm ki, uzun illər yaşasın və bir-birinizə çox sadiq dost olaraq qalasınız. Çox sağ ol. Ümumiyyətlə, uzun illərlə yaşayanda sən təsəvvür eləyə bilərsən ki, elə bir insan olsun ki, üç əsiri görmüş bir insan olsun. Elə bir insan var. Ümumiyyətlə, Azərbaycan, xüsusən də Cənub zonası, uzun ömürlü nəslin nümayəndələri var orada. Məsələn, Şirəli Müslümov vaxtı ilə 168 il o yaşayıb. Şirəli baba. 168 il Ginnesin rekordlar kitabına düşmüşdü. İndi də elə, səhv etməsən, Lənkəranda tamam nənə var. 131 yaşı var tamam nənə. Maşallah. Bilməm, indi bizə baxırsa, sabahınız xeyr olsun tamam nənə. Sizi salamlayırıq. 131 yaşı var və o təqayüddədir. Biz gəlin onunla tanış olaq. Görək, necə bir qadındır və ömrünün ahıl yaşlarında bu yaşa qədər bu necə bir yol keçib ki, belə gümrah qalıb və uzun ömrə malikdir. Genetika özünə yaxşı baxmaq, yoxsa yaxındakı insanların onu ötürdüyü müsbət enerji. Üç əsrə şahidi edən tamam Əli qızı Əzizova Lənkəranın Şilavar kəndində yaşayır. 1890-cı ildə Lerikin Rvarud kəndində doğulan 131 yaşlı tamam nənənin 6 övladı, 30-dan çox nəvəsi, 20-dən çox nəticəsi ilə bir o qədər də kötücəsi var. O, uzun və sağlam ömür sürmənin əsas səbəbini daim təmiz havada hərəkət etməkdə və düzgün qidalanmaqda görür. Tamam nənə məktəb oxumayıb, amma söhbətimiz əsnasında Məmməd Arazdan, Söhrab Tahirdən şeirlər deyir. 131 yaş olsa da, şeiriyyata, poeziyaya marağı həmişə fərahdır. Gəldim qarşıladı günlər çiçəklər, getdim aletlər, boş içənəklər. Dildəmi çaylərə desin çiləklər, duman salamadan, dağ salamadan. 131 illik tarixin canlı şahidi tamam nənə azadlığa qovuşan Qarabağımızdan da bəhs etdi. Qarabağı yer üzünün cənnəti hesab edən tamam Əzizova qələbə xəbərləri ilə daha da gümrahlaşdığını, cavanlaşdığını deyir. Ha, salamat bizim Kəlbəcəri aldılar, salamat bizim balalarımız gəldi. Şükür. Yeri gəlmişkən, bugün Azərbaycanda yaşı 100-dən çox olan pensiyaçıların sayı 400 nəfərdir. Onlardan 27 nəfəri kişi, deməli 373 nəfəri isə qadındır. Belə sosial müdafiə fondunda uçotda olan pensiyaçıların ümumi sayı 1 milyon 200 mindən çoxdur. Ümumilikdə pensiyaçıların 45,2% kişi, 54,8% isə qadındır.